Xəbər verdiyimiz kimi, bu gün Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tovuz istiqamətində düşmənin növbəti təxribatı nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Məmmədov Elşən Əlioğlu şəhid olub. Biqaz axşam istinadən xəbər verir ki, 38 yaşlı Elşən Məmmədov Tovuzun Qazi Qulu kəndindəndir. Evlidir, 3 oğlu var. Allah rəhmət eləsin.